Füzuli rayonunda ağır yol qəzası baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, rayonun Araz Dilağarda kəndi ərazisində rayon sakinləri Quliyevin idarə etdiyi Mercedes markalı avtomobillə Əsədovun idarə etdiyi VAZ-2107 markalı avtomobil toqquşub. Qəza nəticəsində hər iki sürücü və 3 sərnişin xəstəxanaya yerləşdirilib. Sərnişinlərdən Cəsur Əsədov avqustun 3-də həyatını itirib.